etti. Sir. Hadi ne olur. Arkamızca bir maşın düşün. O benim maşınım. Bəs pulun qalığı? Sabahın xeyir, ağası. Sabahın xeyir. Yenə baxırsan? Təzə nə var ya burada? Bizim vaxtlar cəniklər var diye. Yazdım gərisin. İndikilər bir dərdi bir sümür. Ay səni. Bura bax. Dünən çox gözlədim ha səni. Bağışla. Maraqlı bir müştəri düşmüşdü. Ona görə də biraz ləngidim. Aha. Ay sağ ol, ver görüm. Yox. Elə bilirsən yadımdan çıxıb. Amma indi yox, axşam. Mənsiz olmaz, işdən sonra. Dəyən görüm bura. Bir dedi, Türkün sözü bu qəsdi hardan oxumaq lazımdır? Döyürdən. Ha? Ne dil dedi bu? Mongol dilində. Ha. Mongol dilində bilirsən. Akademiksən. Mən rəhmətli atova, həm də rəhmətli anova deyirdim ki, sən böyüyəndə çox uzağa gedirsən. Həvə, bundan uzaq olmur ki. Murat, salam. Ha, salam Gülya. Oy, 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 mən kimi görürəm? Mənim ürəyim, mənim həyatım. Oo, sən Çin dilində də oxuyursan? Çuşka, Çin dilində yox, Mongol dilində. Bu dəfə mənim əlimdən heç yerə qaça bilməzsən. Axı sən, yəni sən görmürsən ki, mən səndən ötürü alışıb yanıram. Bəs sən niyə mənə qarşı bu qədər laqeydsən, hə? Mənim balacım, mənim əzizim. Murad, ona deyən ki, mən daşdan deyirəm, amma mən kişiyəm. Necəsən, Murad? Sağ ol. Aa, köynəyin niyə belə əzikdi? Gəl gedə evə, gəl. Bütün köynəklərini yumuşam, ütüləmişəm. Gəl gedə. Qayıtmaq pis aləmətdir. Sonra mütləq gələrəm. Aparım səni. Yoo, mən çörək almağa gedim. Amma hələ qayıdacam, mənim əzizim. Murad gözləyəcəm, ha?
işlerim. Ne lazım? Bağışlayın, ben Ayda Hanım'ı görmeliyim. Buyurun keçin, 4. mertebe. Sağ olun. Buyurun. Her vaxtınız xeyir. Salam. Biz artık kranı düzeltmişik. Çok sağ olun. Ben sürücüyüm. Dünenki taksinin sürücüsü. Siz bunu yaddan çıxarmısınız. Ben sizi usta ile səhv salmışam. Bağışlayın. Bir dakika gözleyin. Buyurun. Əziyyət çəkmisiniz. Bir dəqiqə. Dayanın. Xahiş edirəm. Siz indi boşsuz? Boşam. Onda məni aşağıda gözləyin. 5 dəqiqə gəlirəm. Bir saatdan sonra özüm əlaqə saxlayaram. Zəng eləyərəm dedim axı sənə. Aydındır? Hə, yaxşı, hələlik. Hə, oldu. Alo, yox, indi vaxtım yoxdur. Mən özüm əlaqə saxlayaram. Niyə dayanmışım? Demədiz ağa, hara? Gedək. Yüngüldüler, çok sağ olun. Yeri gelmişken size necə müraciət edin? Adım Murat. Benim Saide. Bilirim. Bakmış. Ha, vəsiqə. Bugün məni müflis elədiniz. Yaxşı ki, üçüncü paltarı sizə göstərmədim. Yoxsa onu da almalı olardım. Adətən sürücülər müştərilərlə söhbət eləməyi xoşlayır. Xüsusilə qadınlarla. Elədir. Məncə bu düzgün deyil. Niyə? Şəxsən mən mani olmaq istəmirəm. Doğrudan. Mənə elə gəlir ki, bu paradoksdur. Deyirlər, söhbət uzun yolu qısaldır. Amma yenə də yol boyu düşünmək... Daha yaxşıdır, hə? Hə, elədir. Tamamilə düzdür.